Prezident İlham Əliyev və birinci xanım Mehrəbən Əliyeva Ada Universitetinin 2 yeni korpusunun açılışında iştirak ediblər. Ölkə başçısı və birinci xanım universitetin kampusunda yerləşən parkda yaradılan şəraitlə tanış olublar. Ada Universitetinin rektora Vıspaşəyev Prezident İlham Əliyev və birinci xanım Mehrəbən Əliyevaya yeni korpuslarda yaradılan şərait barədə məlumat verib. Bildirib ki, yeni korpusların nişası 2016-cı və 2019-cu illər ərzində aparılıb. Yeni korpuslarda təlim-tədrisin ən müasir səviyyədə aparılması üçün bütün imkanlar var. Burada 535 nəfərlik auditoriya, sinif və qrup otaqları, kitabxana, laboratoriyalar müəllim və tələbələrin ixtiyarına veriləcək. Sinif otaqları tərcümə sistemi, smart lövhə və digər zəruri tədris avadanlığı ilə təchiz olunub. Yeni istifadəyə verilən korpusların birində Ada Universitetinin Dövlət və İctimai Münasibətlər, Biznes İqtisadiyyat fakültələri yerləşir. Burda 1500-ə yaxın tələbə, o cümlədən 45 ölkə vətəndaşı təhsil alır. İndiyədək Ada Universitetində 2000 diplomat və dövlət qulluqçusu təlim keçir. Yeni inşa olunan digər korpusda isə Ada Universitetinin 2019-cu ildə fəaliyyətə başlayan kollec tipli Ada məktəbi yerləşir. Ada məktəbində 500-ə yaxın 10-cu və 11-ci sinif şagirdləri Azərbaycan və İngilis dillərində təhsil alır. Ölkə başçısı və birinci xanım Ada Universitetinin kampusunda yerləşən parkda yaradılan şirayətlə də tanış olublar. Ümumi ərazisi 4 hektardan artıq olan parkın əsas hissəsi yaşıllıq zonasıdır. Original üslubda yaradılan bu istirahət məkanında təbii ekoloji mühit maksimum qorunub. Burada göllər də yaradılıb. Ada Universitetinin rektoru Hafiz Paşayev prezident İlham Əliyevə və birinci xanım Mehrəbəni Əliyevaya bu ali təhsil müəssisəsinin gələcək iş planı barədə də məlumat verib.